Bir evin büdcəsini kim idarə etməlidir? Qadınlar yoxsa kişilər? Gəlin görək sakinlərimizin bu suala cavabı necə olacaq? Yəni ailədə ana, atadır da bizdə ailə başçıları. İkisi də bir-birinə hörmət edirsə, evin büdcəsi birdirsə, məncə biri digərindən üstün olmamalıdır. İndi zəmanəyə görə elə kişi də arvaddır. Hər ikisi. Əslində kişi başçıdır, amma indiki zəmanədə ikisi də. Sizcə evin büdcəsini kim idarə etməlidir? Qadın yoxsa kişi? Hər ikisi birlikdə. Çünki yuvanı hər ikisi qurur. Məncə ortaq idarə edilməlidir. Yəni. Çünki mən belə görmüşəm əzəldən ki, evin büdcəsi ortaq idarə edilir. Yəni hər iki tərəf də əgər qazanırsa, bu ortaq bir yerə toplanır, oradan xərclənir. Məncə qadın. Nəyə görə? Çünki qadın güclü məxluqdur da. Kişi. Nəyə görə belə düşünürsünüz? Çünki kişinin planlaşdırma, qadın planlaşdırmadan yaxşıdır. Qadın planlaşdıranda öz başı ilə planlaşdırır, özünə nə lazımdır. Kişi bütün ailə üçün fikirləşir. Qadın hər şeyi yaxşı düşünür, nə lazımdırsa ona xərcləyir. Amma kişi biraz hər şeyi bilməz də, yəni ev işlərindən evə daha nə lazımdır, qənaətdə zətdə bu qadın yaxşıdır. Belə ümumi götürsək, qadın idarə etməyi daha məsləhət olar. Çünki evin gəliri, gedəri qazanan kişidir, amma onu evə daha çox evin xərclərini istifadə edən qadındır. Amma ümumi götürəndə o baxır insanın o düşüncəsinə, bir də idarə etmə qabiliyyətinə. İdarə etmə qabiliyyəti ola bilər ki, zəif olsun, kişi daha yaxşı idarə edə bilər. Elə ola bilər ki, kişi yox, qadın daha yaxşı idarə edə bilər. Bazar qiymətləri, market qiymətləri, uşaqların xərclərindən qadın daha yaxşı bilir. Çünki kişi çox vaxt işdə olur. Bütün qadınlar nəzarət edir, bütün alış-verişlərə məncə elə olur. Kişi təbii ki. Kişi idarə eləsə yaxşı. Kişilərdə inam yoxdur ona görə. Hər dəfə pul istəyəndə deyəcək neynədir? Elə sual verməsə, o sual verilməmək üçün elə özü idarə eləsə yaxşıdır. Təkcə kişilər işləyəndə kişilər idarə eləyirdi, ancaq indi qadınlar da işləyir. Yəqin ki, hər halda eşitmək lazımdır onların fikirlərini. Təsərrüfat işlərini çox vaxt xanımlar daha yaxşı aparırlar. Ona görə xanımın məsləhət olmadan nəyisə büdcəni bölüşdürmək biraz çətin olar hər halda. Evin büdcəsini, pulunu kim idarə etməlidir? Qadın yoxsa kişi? Hər ikisi idarə etsə daha yaxşıdır.